Koronavirus pandemiyası ilə bağlı ölkəmizdə insanların hərəkətinə tətbiq edilən məhdudiyyətlər əkin-biçin prosesinə maniyə yaratmır. Ələfsus da, illərdir daim torpaqla bağlı olan insanların hazırki dövrdə qoyulan qayda qanunlara riayət etməsi, gəlin etiraf edək ki, elə də asan deyil, lakin özünün və yaxınlarının sağlamlığını nəzərə alaraq göstərişlərə əməl etməklə evində qalıb, həm yaşıtlarına örnək olan ahallar da az deyil. Elə qarşıdakı süjetdə xüsusi karantin rejimi dövründə evində qalan nümunəvi fermeri tanıyacaqsınız, elə digərləri də nümunə götürsə çox yaxşı olar. Həyətində torpaq belləyir. Ağaclarını buduyur. Nəticələrinin dərsləri ilə məşğul olur. Söhbət Aydın Cəfərovdan gedir. Çoxlarına örnək olan yaşlı fermer koronavirus infeksiyasına görə tətbiq edilən qərarlara tabi olaraq evini tərk etmir. Aydın kişi ilə yanaşı, onun 77 yaşlı ömür gün yoldaşı da evdə qal tələbinə riayət edir. Hal-hazırda 84 yaşım var. Fiziki sağlamlığım öz yerindədir. Özüm də fermer təsərrüfatam, Göygöl rayonunda sahibkarlıqla məşğulam. Buna baxmayaraq, mən evdən çıxmıram. Ancaq aləmlə, nəticələrimlə bir yerdə evimizdə oturub, evdə də boş qalmıram. Evdə də məhlədə təsərrüfat işinlə, zatla məşğulam. Aydın Cəfərov xalqa da müraciət edərək, sağlamlığımızı qorumaq üçün evdə qalmağı məsləhət görüb. Prezidentin verdiyi qanunlara riayət edin. Bu gələcəkdə bu yoluxma bizim xalqın sağlamlığı üçün evdə qalın söhbəti bizə qanundur. Nə qədər biz evdə qalsaq hamımız gələcəkdə sağlamlığımız üçün böyük töhfədir. Qocaman fermer özü evdə qalsa da, Göygöldə yerləşən şəxsi təsərrüfatında çalışanlarla daim telefon vasitəsilə ünsiyyətdə olur. İşlərini həval etdiyi oğluna tapşırıq və göstərişlərini verir. Əsas da pandemiyaya görə verilən bütün qaydalara əməl olunmasını başlıca vəzifə kimi qoyub. Biz ailə təsərrüfatı olaraq, atam xəstəliklə əlaqədar, məsələn, virusla yaşına görə gəlib getmir. Yəni, mən təmin edirəm bu təsərrüfatı. Çobanlarımızı da tibbi ləvazimatla, devlətimizin verdiyi qanunlarla riayət eləyib, hamısını yerində yetirmişik. Onların da yeməyidir, hamısını biz təmin edirik çobanların. Mən də telefonla əlaqə, evlə əlaqə saxlayam atamla ki, nə? Yəni, hər şey yaxşıdır, vəziyyət hər şey qaydasında gedir. Aydın Cəfərovun təsərrüfatında bu il 40 hektarda arpa, 188 hektarda buğda olmaqla ümumilikdə 228 hektar sahədə əkin işləri aparılıb. Dövlətin stimullaşdırıcı tədbirlərindən yararlanmaqla bol məhsul əldə ediləcəyinə əminlik var. Bütün sahələrdə işləyənir, ancaq təsərrüfat elə bir şeydir ki, biz yenə də öz təsərrüfatımızı buraxmırıq, onun əkinini qoruyuruq, suyunu təmin edirik də belə. Yəni, təsərrüfatımızın üstündəyik. Heç bir narahatçılıq yoxdur. Təsərrüfatımızda bol məhsul da var. Bol məhsul da götürüləcək. 30 ilə yaxındır fermer kimi çalışan Aydın Cəfərov Göygöl rayonunda ən böyük taxıl tədarükçülərindən biridir. Nümunəvi fermerin əkin sahəsi və heyvandarlıq təsərrüfatı ilə yanaşı toxumçuluq təsərrüfatı da var. Orxan Cəfərzadə, Kamran Laiczadə, Gəncə, Göygöl.